Təkərə bax. Təkərə bax, görsən. Bayaq çöldən də çəkdim. İndi içəri tərəfdən çəkirəm. Bu nakonechnikin səsidir. Bu avtomobildə ulduzda da səs var. Çöldən də təkəri çəkdim ki, təkərdə oynama var idi. Hiss elədim ki, yəni nakonechnikdə problem var. Və texniki baxış nəticəsində görürük ki, nakonechniki xarabdır. Bu avtomobildə rulavoyda da səs var. Yəni rulavoy kolonkasında balaca razvanilər yerindən çıxır. No. Sırğağın səsi eşidirsə yəqin. Stabilizatorun rezini gör. Bir də sol tərəf sırğadır. Yəni texniki baxış nəticəsində gördük ki, razvanli vtulkalar, nakonechnik, sırğalar səs eləyir və rulavoy kolonka, bir də ulduz məsələsi yuxarıdakı ulduzun üstündən çıxan bu da təzə ulduzun səsindəki.